RMMIQ testində bağlayıcı bölməsində 48-ci sual. Bağlayıcılar haqqında hansı doğru fikirlər qoşma üçün yanlışdır? Deməli, bağlayıcı üçün doğru olmalıdır, qoşma üçün yanlış olmalıdır. Quluçka sadə və mürəkkəb olur. Bağlayıcılar doğrudur bağlayıcı üçün. Quluçka sadə və mürəkkəb olur. Amma qoşma ancaq nə olur? Sadə olur. Deməli, A-nı götürürük. Tərkibindəki sözlərdən heç biri sözə bitişik yazılmır. Həm bağlayıcı bitişik yazıla bilər, həm də qoşma bitişik yazıla bilər. Yazılmır. Hər ikisi üçün səhvdir. Yazıla bilər. Məsələn, ilə qoşma da ola bilər, bağlayıcı olur, bitişik yazıla bilər. Deməli, bu hər ikisi üçün yanlış olduğu üçün bizə isə bağlayıcı üçün doğru, qoşma üçün yanlış istəyirdi. Biz bunu götürmürük. Bəzilərindən əvvəl vergül qoyulmalıdır. Deməli, bağlayıcıların bəzilərindən əvvəl vergül qoyulur. Bağlayıcı üçün doğrudur. Qoşmada vergül qoyulmur. Deməli, qoşma üçün yanlışdır. C-ni də götürürük. Sonra sintaktik vəzifəsinə görə iki qrupa bölünür. Bağlayıcılar sintaktik vəzifəsinə görə iki qrupa bölünür. Tabellik və tabelçilik. Amma qoşmalar sintaktik vəzifəsinə görə iki qrupa bölünmür. Bu yanlışdır. Deməli, bağlayıcı üçün doğru, qoşma üçün yanlış. Doğru, bunu götürürük. Söz cümlə ola bilməz. Deməli, həm bağlayıcı söz cümlə ola bilmir, həm də qoşma söz cümlə ola bilmir. Yəni, bu ikisi üçün də keçərlidir bu variant. Amma bizə deyək ki, ancaq bağlayıcı üçün doğru, qoşma üçün yanlış olsun. Ona görə bunu da götürürük. Deməli, cavabımız olur A, C, D, E variantı.